Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Azərbaycanın Fövqəladə Hallar Nazirinin müavini Daxili Xidmət General-Leytenantı Nazim Məmmədov dünyasını dəyişib. Reportun məlumatına görə o bugün vəfat edib. Fövqəladə Hallar Nazirliyindən Məmmədovun ölüm xəbərini təsdiqləyiblər. Nazim Məmmədov 8 oktyabr 1951-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunda anadan olub. 1995-ci ildən Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsində çalışıb. 1999-cu ildə isə Təfəkkür Universitetinin Hüquq Fakültəsini bitirib. 2007-ci ilin dekabrından 2022-ci ilin yanvarına qədər Dövlət Gömrük Komitəsinin sədir müavini, Gömrük Xidməti General-Leytenantı olub. Ailəlidir, 3 övladı var. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.